Fonetika bölməsi üzrə 1-dən 25-ə qədər olan tapşırıqların həllərinə baxacaq. Sözlərin birində səslərin sayı hərflərin sayından çoxdur. Həyat sözü həyat yazılır, həyat da deyilir. Dostluq sözü dostluq formasında, ailə sözü ailə formasında, sərbəst olduğu kimi, müəllim olduğu kimi. Səslərin sayı hərflərin sayından çox olduğunu nəzərə alaraq ailə sözü doğru variantdır. Sözlərdə hansında hərflərin sayı səslərin sayından bir vahid azdır deyir artıq. Qayalıq, qayalıq formasında, dalğa olduğu kimi, memar olduğu kimi, müalicə olduğu kimi, amma elmsiz sözündə ortaya i saiti girdiyinə görə cavab D variantı. Daha sonra sözlərdən birində səslərin sayı hərflərin sayından çoxdur. Hövsələ olduğu kimi, hökmən olduğu kimi, hökumət olduğu kimi, hörmətli formasında, hökmlü isə ortaya üsaiti girəcək. Cavab D bəndi. Dördüncü tapşırıqda sözlərdən birində səslərin sayı hərflərin sayından çoxdur. Qəsd olduğu kimi qalır, qənd olduğu kimi qalır, dostluq formasında, qəsb olduğu kimi qalır, yəni burada səs dəyişimi baş vermir. Hökmdar sözündə isə ortaya müsaitli girəcək. Ona görə də səslərin sayı hərflərin sayından bir vahid çox olacaq. Beşinci tapşırıqda sözlərdən birində səslərin sayı hərflərin sayına bərabərdir deyir. Burada i, e, i, e, 2 qoşa i. Burada y samitimiz daxil olacaq sözlərə. Ədəbiyyat sözündə y-lardan biri düşəcək, yəni səs azalması baş verəcək, kəmiyyət dəyişməsi. Məhsul sözü isə məhsul yazılır, məhsul deyilir, olduğu kimi qalır. Hansı sözlərdə səslər hərflərin sayından bir vahid azdır? Artıq səslərin azlığını bizə deyir. Üstə sözü üstə formasında, qələbə sözü olduğu kimi, vətən sözü olduğu kimi, təbrik formasında, turistlər bu formada olacaq. Turistlər formasında. Ona görə də T burada düşür. Səs azalması hadisəsi baş verir. Daha sonra şəkil olduğu kimi qalır, lüğət olduğu kimi qalır, dostluq formasında, deməli, samit azalması olacaq, sərbəstlik formasında olacaq. Cavab 1, 5, 8, 9. Adiləşmək sözünün fonetik xüsusiyyətləri ilə bağlı səhvi müəyyən edin. Adiləşmək sözünün birinci hər zaman fonetik təhlil eləyərkən sözün tələffüz forması yazılmalıdır. Deməli, səhv istəyir. Vurğu sözün son icazəsindədir. Bəli, adiləşmək formasında. Ahenc qanununa tabe deyil. Doğrudur. Daha sonra ilk sait uzun tələffüz olunur. Bəli, adiləşmək. Tərkibində C cingiltli samitinin çay qarşılığı vardır. C cingiltli samitinin çay qarşılığı Ç-dır. Burada da Ç samiti yoxdur. Ona görə səhv variant D bəndidir. Biz fonetik təhlil eləyən zaman sait və samitlərin təhlilini sözün, yəni deyilişinə əsasən götürürük. Amma heca, vurğu və ahəng qanunu yazılışa əsasən götürüləcək. Bənövşə sözünün fonetik xüsusiyyətləri ilə bağlı səhvi müəyyən edin. Bənövşə sözü əvvəlki illərdə öv birləşmələrində V samiti düşürdü, amma təzə qaydaya əsasən bənövşə sözündə, dovşan sözündə, dovğa, lovğa tipli sözlərdə düşmə hadisəsi yoxdur, səs düşmə hadisəsi yoxdur. Bənövşə olduğu kimi qalır. Səhv fikir təbii ki, A variantı, tərkibində dodaqlanan sait yoxdur, Ö saiti dodaqlanan saitdir. Şərqşünas sözünün fonetik xüsusiyyətləri ilə bağlı bizdən səhv istəyir. Üç hecalı sözdür. Heca dediyimiz kimi yazılışa əsasən götürülür. 1, 2, 3, bəli. Sözdəki q samitinin çay qarşılığı k-dır. Sözdə q samiti tələffüzdə şərq şunas formasındadır. Buna görə də biz transkripsiyanı əsas götürdüyümüzə görə burada q samiti yoxdur. Cavab B bəndi. Füzuliyanə sözünün fonetik xüsusiyyətləri ilə bağlı səhv fikir. Ahəng qanunu gözlənilmir. Bəli, doğrudur. Ahəng qanunu gözlənilməyib. Həm incə, həm də qalın sait var. 5 hecalı sözdür. Doğrudur. Yazılışda deyilişi fərqlənmir. Füzuliyanə sözündə uzanma hadisəsi var. Ümumiyyətlə, anə-yanə şəkilçisində, şəkilçisi sözlərdə, şəkilçisinin özündə uzanma var. Yazılışda deyilişi fərqlənmir. Bəli, fərqlənmir. Sözdə sait uzanması fərqlənmə hadisəsi deyil. Sadəcə sait samitdə kəmiyyət və keyfiyyət dəyişməsi varsa fərq hesab oluna bilər. Amma uzanma yazılışla deyilişi, yəni yazılış və deyiliş arasında fərq əmələ gətirmir. Bir uzun tələffüz olunan sait var, xeyr. İki uzun tələffüz olunan sait var, cavab D bəndi. Məzuniyyət sözünün fonetik xüsusiyyətləri ilə bağlı səhv fikri müəyyən edin. Söz zingiltili samitlə başlayıb çar samitlə bitir. Məzuniyyət sözü m zingiltilidir. T çardır. Saitlərdən biri uzun tələffüz olunur. Bəli, məzuniyyət. Sözdə hərf və səslərin sayı bərabər deyil. Çünki iyyət şəkilçisindəki yıllardan biri düşəcək. Doğrudur. Sözdəki 4 samitin qarşılığı vardır. Z, Y, Y, D. Aha, baxaq. Sözdəki 3 samitin qarşılığı vardır. Çünki tələffüzdə biri düşür. Cavab D bəndi. Zəhmli sözü zəhmli formasında tələffüz olunacaq. Ahəng qanununa tabedir. Həm açıq, həm də qapalı saitlər var. Hər üç hecanın tərkibində incə saitlər var. Zəhmli tələffüzüdür. Zəhmli isə yazılışıdır. Hər üç hecanın tərkibində incə sait var. Biz hecanı yuxarıda qeyd etdiyimiz kimi tələffüzə əsasən yox, yazılışa əsasən götürdüyümüzə görə bu variant səhv variantdır. Yəni sözdə 3 heca yoxdur ki, biz orada incə saitdə axtaraq. Cavab C bəndi. Vurğu ikinci hecadadır, bəli, idədir. 3 samitin qarşılığı yoxdur. A, H, M, L-nin qarşılığı yoxdur. Qayalıq və çiçəklik sözlərinin fonetik xüsusiyyətləri ilə bağlı ortaq fikir deyil. Qayalıq, çiçəklik. Saitlər uzun tələffüz olunmur. Doğrudur. Uzanma hadisəsi yoxdur. Yazılışı ilə tələffüz arasında bir fərqli məqam var. Deyir ki, ortaq fikir deyil. Bir fərqli məqam, üç fərqli məqam var. Qayalıq sözündə bir, çiçəklik sözündə isə iki fərqli məqam var. Cavab B bəndi. Ahəng qanunu gözlənilmişdir, doğrudur. Üç hecalıdır, doğrudur. Yalnız bir samitin çar qarşılığı yoxdur. Y-nın var, Q-nın var. Burada L-nın yoxdur qarşılığı. Burada Ç-ların var, H-ların var. L-in qarşılığı yoxdur. Hansı sözdə səs və hərflərin sayı bərabərdir? Diyaloq. Aha. Diyaloq sözündə İ, A arasına, İ, A birləşmələrinin arasına Y samiti girir. A, İ-nin Y samiti girir. Təəssüf sözündə ələrdən biri tələffüz zamanı düşür. Dostluq sözündə dostluq formasındadır. Cəmiyyət, daha doğrusu, bəli, cəmiyyət fərqi var. Şücaət sözü isə olduğu kimi qalır. Bəraət, şücaət tipli sözlərdə tələffüz və yazılış arasında fərq yoxdur. Yenə eyni tipli sual səslərin sayı hərflərin sayından azdır istəyir bu dəfə. Məşhur olduğu kimi qalır, sual olduğu kimi qalır, dövran, təhciyə. Burada cəmiyyət fərqi yoxdur, amma bəşəriyyət sözündə yıllardan biri tələffüz zamanı düşəcək. Cavab E-bəndi. Hansı sözdə səslərin sayı hərflərin sayından azdır? Dövrə olduğu kimi qalır, bərabərdir. Rəis sözündə çoxdur. Müayinə sözündə müayinə olduğu kimi qalır. Əli açıq sözündə isə əl açıq formasında olduğuna görə cavab D-bəndi dəhşətli olduğu kimi qalacaq. Mətbə. Vurğusu son icadadır. Mətbə doğrudur. Yazılışı deyil ki, fərqlidir. Doğrudur. Çünki əllərdən biri düşəcək, digəri uzanacaq. Qarşılığı olmayan cingiltili samit işlənmişdir. Bəli. M. Hərflər və səslər sayca bərabər deyil. Bəli, bərabər deyil. 6 hərf, 5 səs var. 3 eyni sait səs var. Xeyr, 2 eyni sait səs var. Cavab E-bəndi. Məşğuliyyət sözünün fonetik xüsusiyyətləri. Yenə yıllardan biri düşəcək. 2 açıq, 2 qapalı. 1, 2 qapalı, 2, daha doğrusu 2 açıq, 2 qapalı saitlər var. Yazılışla deyiliş fərqlidir, doğrudur. Vurğu 4-cü hecanın üzərindədir. Məşğuliyyət. 5 cingiltili samit səs vardı. 1, 2, 3 cingiltili samit səs var burada. Məşğuliyyət sözünün fonetik xüsusiyyətləri ilə bağlı səhv istəyir. Y samitindən biri tələffüz zamanı düşəcək. 2 açıq, 2 qapalı. Açıq saitlər, qapalı saitlər doğrudur. Yazılışı deyilişi fərqlidir. Bəli. Vurğu 4-cü heca üzərindədir. Məşğuliyyət. 5 cingiltili samit səs. 1 cingiltili, 2 cingiltili, 3, 4 cingiltili samit səs var. 5-incisi Y yazılışdadır. Bizdə fonetik təhlil zamanı yazılışı yox. Tələffüz əsas götürürük. Söz çar samitlə bitir. Bəli, T çardır. Daha sonra olmayan sözünün fonetik xüsusiyyətləri ilə bağlı səhv fikri müəyyən edim. Olmaya formasında tələffüz olunacaq. Ahəng qanunu gözlənilir. Bəli, qalındılar. 2 açıq sait vardı. Olmaya olduğuna görə O, A qalır. Doğrudur. Vurğu sözün son hecası üzərindədir. Olmaya, xeyr. Vurğu son hecada deyil. Vurğu A-nın üzərindədir. İkinci hecanın üzərindədir. Cavab C bəndi. Samitlərdən yalnız birinin çar qarşılığı vardı. Doğrudur. Çacaxı. 19-cu sual. Olmaya sözünün fonetik xüsusiyyətləri ilə bağlı səhv fikir müəyyən edin. Tələffüzü olmaya formasındadır. Ahəng qanunu gözlənilib. Bəli, hər 3 sait qalındır. 2 açıq sait vardı. O və A tələffüzdə qapalıya keçir. Vurğu sözün son hecası üzərindədir. Olmaya, xeyr, ikinci A-nın üzərindədir. Üçüncü A-da deyil. Cavab C bəndi. Samitlərdən yalnız birinin çar qarşılığı vardır. Y samitinin saitlərdən biri dodaqlanmayan, ikisi dodaqlanandır. Bəli. O və U dodaqlanan, A dodaqlanmayandır. Bucaq ölçən sözünün fonetik xüsusiyyətləri ilə bağlı səhv fikri müəyyən edim. Deməli, çar cingilti samit tütlü işlənmişdir. Bucaq ölçən formasında olacaq. C, C formasında deyə bilərik. Cingiltili samitlə başlanıb, cingiltili samitlə də bitir. Bəli, B, N. Daha sonra həm açıq, həm də qapalı sahit vardı. U qapalı, E açıq. K samiti K samitinin cingiltili qarşılığıdır. Bu söz tələffüz zamanı bucaq ölçən formasında olduğuna görə sözdə Q samiti yoxdur. Ona görə də variant D bəndi. Daha sonra brilliant sözünün fonetik xüsusiyyətləri ilə bağlı düzgün fikri müəyyən edin. Ahenk qanunu gözlənilir, səhvdir. İncə, a qalın. Bütün samitlər cingiltilidir, T kardır. Üç hecalı sözdür, xeyr, üç hecalı sözdür. Deyilişi ilə yazılışı fərqlənmir, doğrudur. Necə yazılırsa elə də deyilir. Üzürlü sözü. Üç sait, 2 heca vardır. Hərf və səslərin sayı bərabər deyil. Bəli, 5 hərf, amma 6 səs var. Ahenk qanunu gözlənilib. Gözlənilib. R və L samitlərinin çay qarşılığı yoxdur. Sözdə L samiti, yəni tələffüz zamanı olmadığına görə cavab D bəndi. Meeting sözü iki hecalı sözdür. Doğrudur. Daha sonra M, N, G yenə tələffüz K'ya keçdiyinə görə cavab variantımız B. İ incə qapalı dodaqlanmayan doğrudur. Vurğu ilk hecanın üzərindədir. Meeting doğrudur. Ahenk qanunu tabidir. Doğrudur. Munis. Aha. Sözün fonetik xüsusiyyətləri ilə bağlı səhv fikri müəyyən edin. Birinci sait səs uzun tələffüz olunur. Doğrudur. İki hecalı sözü doğrudur. Ahenk qanunu gözlənilmir. Qalın, incə. Doğrudur. İki samit səsin qarşılığı yoxdur. M və N-nin qarşılığı yoxdur. Sözün yazılışı ilə deyilişi fərqlənir. Xeyr. Munis yazılır. Munis də tələffüz olunur. Küskünlük sözünün fonetik xüsusiyyətləri küskünlük formasında. Kar qarşılığı olmayan samitlər işlənmişdir. Bəli, doğrudur. Daha sonra 3 kar, 3 cingiltili samit işlənmişdir. Doğrudur. Sözdə samit cütlüyü yoxdur. Xeyr, var. Cavab C bəndi səhv variant. Vurğu son heca üzərindədir. Küskünlük formasında, bəli, küskünlük üdədir. Səs və hərflərin sayı bərabərdir. Doğrudur.